Paytaxtın Nərimanov rayonunda yol nəqliyyat hadisəsi baş verib. Daha dəqiq qəza Koroğlu Rəhimov küçəsində qeydə alınıb. Belə ki, Bakubas Məhdud məhsul cəmiyyətinə məxsus 13 nömrəli marşrut avtobusu dayanacaqda dayanıb. Bu zaman yüksək sürətlə hərəkət edən Hyundai markalı avtomobil idarəetməni itirərək sərnişin avtobusuna çırpılıb. Qəza nəticəsində minik avtomobilin sürücüsü ağır bədən xəsarəti alıb. Hadisə yerinə Nərimanov rayon polis idarəsinin əməkdaşları cəlb edilib.